Verilişin baş sponsoru Brotas Alman Çarı Evi'di. Həqiqəti bilmək istəyirsinizsə, məsələnin kökünə nəzər salın. Həqiqət heç vaxt üzdə olmur. Üzdə ancaq yozum olur. Və insanların ədalətli olub-olmamasından asılı olaraq, müvafiq şəkildə ya həqiqət təsdiqini tapır, ya da danılır. Gəlin məsələnin kökünə gedək. İlk dəfədir qonağım, Real Partiyasının sədri İlqar Məmmədovdur. Tək ki, sonuncu dəfə olmasın. Bu bizim çəkiliş qrupumuzda olan demokratiyanın səsidir. Tək ki sonuncu dəfə olmasın. Amin. Xoş gördük sizi. Sağ olun, çox sağ olun. Sadə həqiqətlərdən olduqca qiymətli fikirlər səslənir. Onlardan biri də 18-ci əsrin diplomatı Ferguson'a məxsusdur. Ferguson deyib, vəziyyət qayıtmaz olur, artıq demək mümkün olmayanda ki, gəlin hər şeyi unudaq. Ferguson'un dediyi bu qiymətli fikri, nəhayət erməni xalqı çatdırmalıdır Paşinyanın beyninə. Çünki fikir beyinə gəlir, başqa yerə yox. Və Paşinyan, Prezident İlham Əliyevin ona verdiyi son şansdan düzgün istifadə etməlidir. Yoxsa? Yoxsa Azərbaycan istənilən yolla öz ərazi bütövlüyünü bərpa edəcək. Və sadə həqiqətlər dərhal başladı. 30 il həsrətində olduğumuz Qarabağ uğrunda Vətən müharibəsi gedir. Və Ali Başkomandan İlham Əliyevin ətrafında yaranan siyasi birliyə Real Partiyası da qatılıb. Bu, alqışa layiqdir partiya tərəfindən. Hansı hisslərlə bu addım attınız? Birincisi, inamla. Biz öz əməlimizdə də inanırıq. Qarabağ münaqişəsinin həll olunması məsələsində. Hal-hazırda prezidentin də əməlinə inanırıq. Və ona görə deyərdim ki, əsas hiss burada inam hissi idi və biz qətiyyətlə, inamla bəyan etdik ki, hal-hazırda Azərbaycan dövlətinin və prezidentinin attığı addımları Qarabağın geri qaytarılması, işğal olunmuş ərazilərin geri qaytarılması istiqamətində attığı addımları tamamilə dəstəkləyirik, nəinki dəstəkləyirik, həm də öz bacardığımız işləri də görürük bu istiqamətdə. Həmrəy olmayan bir partiya qaldı. Azərbaycan Xalq Cəbhəsi Partiyası. Sizin fikriniz? Onların əvəzində mənə danışmaq çətindir. Amma eyni zamanda mən anladığım qədər o partiya bəyan edib ki, dövlətin yanındadır və ordunun yanındadır. Yəqin ona Prezident İlham Əliyevin iradəsində tabi olmayan hər hansı bir dövlət və ya ordu Azərbaycanda məlumdur ki, onun tərəfindədir, onu dəstəkləyir. Bizə məlum olan odur ki, Azərbaycan dövlətinin və ordusunun bütün qərarları bu saat İlham Əliyevin iradəsi ilə verilir. Ona görə də biz çox açıq və sərbəst şəkildə bunu ifadə etdik. Xalqı qələbəyə aparan Ali Başkomandan haqqında sizin fikriniz, müşahidə etdiyiniz onda olan keyfiyyətlər? Biz müxalifət partiyasıyıq. Müxalifət partiyası olaraq da siyasi sistemdə funksiyamız var. Və bu funksiyanın içində rəqib partiyanın təmsilçisini təbliğ etmək və ya onun tərəfini tutmaq yoxdur bu funksiyanın içində, prinsip etibarilə. Eyni zamanda, amma mən deyə bilərəm və təkrar edə bilərəm, İlham Əliyevin son bir ayda, bir neçə ayda Qarabağ məsələsində attığı addımlara baxaraq, mən bircə onu deyə bilərəm ki, onun əməlinin düşünülmüş olduğuna və bu düşüncənin kifayət qədər dərin və əsaslı olduğuna inanımız var deyə biz bu dəstəyi ifadə etmişik. Biz hesab edirik ki, İlham Əliyevin Qarabağ münaqişəsinə dair baxışları və əməlləri hal-hazırda bir-biri ilə üst-üstə düşür, dərindir və dəstəyə layiqdir. Məhz bu səbəbə biz bu dəstəyi ifadə etmişik. Biz mövqeyimizi ifadə etmişik. Bu mövqə Azərbaycan xalqının nəinki əksəriyyətini, demək olar ki, bütün xalqın mövqeyidir ki, Azərbaycan bu savaşdan qalib çıxmalıdır və biz də bu savaşın siyasi olaraq tərkib hissəsiyik.
Düşmən gözləyirdi ki, müharibə şəraitində müxalifət partiyaları ilə iqtidar arasında qarşıdurma baş verəcək və ölkədə xaos baş alıb gedəcək. Amma əksi nə oldu? Siyasi birlik yarandı və düşmən məyus oldu. 90-cı illərdə Azərbaycan cəmiyyəti çox təcrübəsiz idi. Siyasi təcrübə yox, dövlət təcrübəsi zəif. Ona görə də xeyli səhvlər edildi. Və bizim nəsil siyasi nəsil həm də o səhvlərin üzərində bir çox şeylər öyrəndi və bizim üçün tamamilə aydındır ki, müharibə anında dövlət üçün, millət üçün böhran yarada biləcək anda xüsusilə deyək ki, xarici təhlükə anında biz əlbəttə ki, birləşməliyik və heç bir parçalanma haqqında, heç bir fikir demək, qarşı durma haqqında söz gedə bilməz. Bu bizim üçün 90-cı illərin əvvəli bizim üçün bir təcrübə oldu, dövlət siyasi təcrübə və bizim siyasi nəsil bu qərarları, indiki verdiyi qərarları məhz o təcrübənin əsasında verir. Yəni, özündən hansısa bir akademik təcrübədən deyil bu. Üzərimizdə hiss etmişik. O vaxt biz gənc insanlar idik, biz müşahidə edirdik. Amma indi siyasi partiya rəhbərləri, siyasi fəallarıq, siyasi liderlərik və biz hesab edirik ki, heç bir başqa deməli, hərəkətlərlə biz dövlətin hal-hazırda millət adından ifadə etdiyi mövqeyi zəiflətməməliyik. Həqiqətən, hal-hazırda Azərbaycanda mövcud olan bu siyasi birlik xaricdən baxanda Azərbaycanı bəyənməyən tərəflərin gözündə biraz pis görünür onlara və onlar məyus olurlar. Və hətta mən öz ünvanıma bəzi tənqidlər eşidirəm. Sosial şəbəkələrdə siz çox fəalsınız. Bəzi görürsən ki, xarici qüvvələrdən eşidirik ki, bəs siz hakimiyyətin siyasi rəqibisiniz, tənqidçisisiniz, müxalifsiniz. Niyə bu məqamda siz Azərbaycan hökumətinin, prezidentin mövqeyini dəstəklədiniz? Onun məntiqini tuta bilmirlər. Onun məntiqi bizim milli qüvvə olmamızdır. Bəli. Sonra nə deyirlər? Deyirlər ki, sən həbsdəydin, biz elə bilirdik ki, sən çıxacaqsan Azərbaycan dövlətinə qarşı amansız mübarizə aparacaqsan. Mən dedim ki, Azərbaycan dövlətinə qarşı niyə? Biz hökumətə müxalifətdəyik, hakim partiyaya müxalifətdəyik. Bizim tamamilə başqa mövqeyimiz var və bu mövqe milli mövqedir. Bizi tanıyan adamlar həmişə bilirdilər ki, biz ancaq və ancaq milli mövqədən çıxış edə bilərik. Yəni, başqasını bizdən gözləmək də yanlış idi. Kim bizdən başqa addımlar, başqa mövqə gözləyirdisə, o həmişə yanılıb. Ermənilər, qeyri-ermənilər. Beşinci qalın. İndi adını nə qoyursunuz, qoyun. Tutaq ki, ermənilərin mövqeyinə hər hansı bir səbəbdən, düzgün olmayan səbəbdən, yaxşı olmayan səbəbdən onların mövqeyinə dəstək verən, mən belə deyim də, biraz dumanlı. O insanlar bizdən, xüsusilə bizi tanımayanlar, tanıyanlar hər kəs bilir, milli mövqeydən çıxış edəcəyimizə inanmırdılar və onlar üçün təəccüblü gəlir. Amma biz daim, ümumiyyətlə biz milli mövqeydən çıxış etməsəydik, siyasətdə olmazdıq. Hal-hazırda Azərbaycanda siyasi aləmin bir dənə məsələsi var. Bir dənə məsələ. Bu günlərdə, bu aylarda, indi ümid eləyək ki, daha tez qutarar bu müharibə. Amma bu məsələ ancaq müharibədir. Biz indi başqa mövzularda olan məsələləri hamısını qoymuşuq kənara. Bu saat Azərbaycan bir millət olaraq müharibə mövzusunda birləşib və biz də bu birliyin tərkib hissəsiyik. Şuurlu şəkildə, düşünülmüş şəkildə və təcrübəmizdən çıxış edərək. Akademik Bəxtirov çox yaxşı deyib. Hərdən deyirlər, biz kiməsə vaxtı ilə səhv qiymət vermişik. Bu düzgün deyil, biz özümüzə səhv qiymət veririk. Siz özünüzə düzgün qiymət verə bilirsiniz? Mən insanların şəxsiyyətinə deyil, daha çox əməllərinə qiymət verməyi üstün tuturam. Çünki insanın düşüncəsində, ağlında, beynində, fikrində nə olduğunu, ruhunda nə olduğunu bilmək mümkün deyil. Bunu ölçən cihaz yoxdur və sən heç vaxt bilə bilməzsən ki, hər hansı bir adam hansı addım atırsa, onun məntiqi nədir, bunun
bunu nə tələb eləyir və o həqiqətən mi belə Hind filmlərində göstərildiyi kimi pis və yaxşıdır, ağ və qara elə deyil. İnsanlar mürəkkəb məxluqdurlar belə deyək və hər kəsin qərarı arxasında və əməli arxasında bir çox amillər, xeyli mürəkkəb amillər durur. Ona görə insanları ağ və qara görmək istəmirəm və görmürəm də. Çalışıram insanların əməllərinə qiymət verəm. O baxımdan özümə də o cür prinsip etirəm. Baxmayaraq ki, öz fikirlərimi bilirəm. Amma kənardan baxanda da özümə daha çox əməllərimə qiymət verməyə. Yəni, insana qiymət verirsiniz keyfiyyətlərinə görə yox. O keyfiyyətləri insan necə istifadə etdiyinə görə. Ona görə qiymət verirsiniz. Düşmənə çatdıracağınız. Təslim olsunlar. Təslim olsunlar. Başqa yolları yoxdur. Azərbaycanın ərazi bütövlüyü bərpa olunacaq. Başqa üsullarla, vaxt uzatmaqla, hansısa bizi təxribatlara çəkməklə, onlar heç nəyə nail olmayacaq. Ola bilər, deyə qədər vaxt uzada biliblər. Amma bundan sonra artıq mən düşünürəm ki, onların elə bir seçimi yoxdur. Və Azərbaycan ərazilərini qaytaracaq, Azərbaycanın ərazi bütövlüyü bərpa olunacaq və biz, necə deyirlər, bir millət kimi özümüzü təsdiq etmiş olacaq. Biz tamamilə haqlıyıq, Azərbaycan tamamilə haqlıdır və biz də özümüzdə o gücü hiss edirik. O güc də təkcə fiziki gücdən getmir. Nə qədər istəyirsən ordu yarat. Məsələ oradan, o tək ordudan deyil. Bizim işimiz ümumiyyətlə intellektual baxımdan haqlıyıq. Vicdan baxımdan haqlıyıq. Azərbaycan olaraq. Və ona görə biz bu mövqeydən çıxış edirik. Bizim mövqeyimiz necə deyirlər, zehni baxımdan da müdafiə olunan bir mövqedir, əsaslı mövqedir. Ona görə biz haqlıyıq və bu haqlı olma sözümüz, bu haqlı sözü hər şeyi ifadə edir. Güc təkcə fiziki güc deyil və təkcə ordu gücündə deyil. Biz ruhən güclüyük. Güc həqiqətdədir. Bəli, həqiqət və haqq. Yaxşı, Fergusonun dediyi kimi, vəziyyət qayıtmaz olur. Artıq demək olmayanda ki, gəlin hər şeyi unudaq. Bax, bu vəziyyət gəlib çatıb. Biz, əgər xalq olmaq istəyiriksə, mənim sözüm deyil bu əslində, bir gözümüzü tarixdə tutmalıyıq, amma bir gözümüzü də irəliyə baxmalıyıq. Bu çəp gözlüyə gətirib çıxartmaz ki? Sənin gözün çəp olmur, belə deyək, sən daha geniş görürsən. Daha geniş görürsən, bu çox məcazi mənadadır. Və irəliyə gedə bilirsən. Əgər sən iki gözün, ikisini də tarixə zilləyəcəksənsə və yapışdıracaqsan ora və irəli baxmayacaqsansa, irəli gedə bilməyəcəksən. Ermənilər, mən deyərdim ki, hal-hazırda kördülər. Çünki iki gözlərini də tarixə yönəldiblər. Necə ki, məsələn, hal-hazırda erməni generalları, belə bir deyim var ki, hər generalların bir çoxu əvvəlki müharibəyə hazırlaşır. Biz indi gördük, bax, bu 20 ildə Ermənistanın generalları 90-cı illərin müharibəsinə hazırlaşırdılar. Amma biz indi 20-lərin, 21-ci əsrin müharibəsinin nümunəsini gördük. Müharibə heç kimin marağında deyil. Normal insan müharibə istəməz. Biz buna məcburiyyətdən gedirik və cavab addımı olaraq gedirik. Heç kəs öz ağlında olan, vicdanında olan insan heç vaxt müharibə başlamaz. Dünya azərbaycanlılarına deyəcəyiniz? Dünyada yaşayan azərbaycanlılar məncə ilk növbədə ermənilərə sürpriz oldu bu dəfə. Və ona görə hər kəsi alqışlayıram. Azərbaycanlılar hansı ki yaşayır, dünyanın bu saat hər bir yerində yaşayırlar, bu dəfə çox böyük həmrəlik göstərirlər və fəallıq göstərirlər. Ermənilər diasporası təəccüblənir və məlum olur ki, bu 26 illik ateşkəs ərzində tərslik göstərərək, anlaşmaya gəlməyərək Ermənistan faktiki olaraq özünə Azərbaycan diasporası qismində bir nüfuzlu düşmən qazandı.
güclü düşmən qazandı. Və bəlkə də artıq peşmandılar ki, buna yol verdilər. Azərbaycanlılara, dünyada yaşayan Azərbaycanlıların bu həmrəylik əməllərini salamlayıram və bundan sonra da bu işi davam etməyi arzulayıram. Mənim fikrim, siyasi partiyaların bugünə qədər olan ən böyük və möhtəşəm nailiyyəti müstəqil Azərbaycanın tarixinin ən mühüm və şərəfli dövründə siyasi birlik yaradıb, Ali Baş Komandan İlham Əliyevin ətrafında həmrəy olmasıdır. Bugünün ən vacib sadə həqiqəti bax budur. Bu sadə həqiqət bizim qələbəmizi daha da yaxınlaşdırır. Hamı indi qələbə hissi ilə yaşayır. Yəqin ki, sizdə də bu his var. Məndə o hisslər var. Qələbə öz yerində, biz ona nail olacağıq, onu qeyd edəcəyik, onu bayram edəcəyik. Amma qələbədən sonra da bir tarix var. Və o tarixi yazmaq, o da bir əziyyət tələb edir. Arzu olunur ki, bu əziyyəti də müharibə əziyyəti kimi birlikdə çəkək. Sağ ol. Verilişin baş sponsoru Brotaus Alman Çörəyevidir.